Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə Sabunçu rayonu Kürdəxanı kəndində belə bir villa təqdim edəcəm. Gördüyünüz bu gözəl villa 6 sotda yerləşir. 200 kvadratdan ibarətdir, 2 mərtəbədir. Həyətində gördüyünüz kimi besitkası, hovuzu, o cümlədən yay mətbəxi mövcuddur. Bura həyətdəki olan sanuzelidir. Gördüyünüz kimi tam təmirlidir. Keyfiyyətli materiallarla təmir olunub. Bura isə kladovkadır. Kladovka isə nəzərdə tutulub. Buranı cam balkonla bağlamaq nəzərdə tutulmuşdu. Yəni alan şəxs özü buranı cam balkonla da bağlaya bilər. Döşəməsi isti döşəmədir, bir daha qeyd edeyim. Gördüyünüz kimi burada elektrik xətləri hamısı qoyulub. Bura isə yay mətbəxidir. Burada isti döşəmədir. Gördüyünüz bu yerdə su anbarıdır. Bura isə villanın hovuzudur. Gördüyünüz kimi belə bir hündür zaboru var bu villanın. Çox gözəl yerdə yerləşir, sakit bir yerdə yerləşir. Kürdəxanda Qoşa Rahat Marketin yanında yerləşir. Üzbəüz Rahat Marketlər şəbəkəsinə yaxın yerləşir. Bu gördüyünüz möhtəşəm villa. Və keçən sizi villanın daxili ilə sizi tanış edeyim. Burada da döşəməsi isti döşəmədir. Birinci mərtəbə qonaq otağından və mətbəxdən. Qonaq otağı və mətbəxdən ibarətdir. Tam təmirli, keyfiyyətli materiallarla təmir olunmuş bir villadır. Tavanı spotlardan, gizli işıqlardan, çılçıraqdan ibarətdir. Divar kağızlarından istifadə olunub. Döşəməsi isə keramo granitdir, isti döşəmədir. Bura isə birinci mərtəbənin sanuzelidir. Gördüyünüz kimi tam səliqəli, hər bir şey öz qaydasında yerində. Bir daha qeyd edim, Kürdəxanı kəndində yerləşir bu villa. 6 sot torpaqda 200 kvadrat metrdən ibarətdir. Tam təmirli, yeni təmir olunub və təmirdən sonra yaşayış olmuyor. Buradan da söndürmək olur. Burası 3-cü yataq otağıdır. Qeyd edim ki, 2-ci mərtəbədə 3 yataq otağı, 1 sanitar qovşaq mövcuddur.
Burada da tabanı spotlardan, gizli ışıqdan ibarətdir. Bura isə ikinci mərtəbənin sanuzelidir. Belə dəyərli izləyicilər, villa haqqında bu qədər. Ətraflı məlumat almaqdan ötürü aşağıdakı nömrəyə zəng etməyiniz kifayətdir. Villa haqqında bu qədər. Zəhmət olmasa videonu bəyənib kanala abunə olmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.